Kalbimizdeki ince duyguları oyadır. Sihirli bir dünyanı hatırladır tiyatr. Sehnemiz baştan başa bürünüp al kumaşa. İndicə başlayacak könül açan tamaşa. Aktyorlar səhnədə gələcəklər üz-üzə. Bir nağıllar dünyası bəxş edəcəklər bizə. Alqışlar yüksələcək, arzular gül açacaq. Axundov, Mirzə Cəlil, Cabbarlı dil açacaq. Ulu Şekspir özü qonağımız olacaq. Dezdamona öləndə gözlərimiz dolacaq. Teatr möcüzəli bir məbədə oxşuyur. Nə qədər ki səhnə var, mədəniyyət yaşayır. Mən çıxışma bu kiçik şeirimlə başladım, uşaqlar üçün nə vaxtsa yazdığım şeirlə. Doğrudan da hər bir xalqın taleyində, mədəniyyət tarixində onun teatrı mühüm əhəmiyyət kəsb edir. Çox şükürlər olsun ki, nəinki Azərbaycanda, bütün şərq dünyasında teatrın bünövrəsinin qoyulması da elə bizim Azərbaycanımızla əlaqədardır. Artıq bu başlanğıcdan çox illər keçib, çox gözəl səhnə əsərləri tamaşaya qoyulub və təkcə milli dram teatrımızda yox, ölkənin başqa teatrlarında da gözəl-gözəl tamaşalar hazırlanır. Və mədəniyyət salnaməmizin yazılmasında Azərbaycan teatrları sırasında özünə məxsus yeri olan Sümqayıt Dövlət Teatrının da xüsusi yeri var. Bu teatr müəyyən mənada mənim gözümün qabağında formalaşan bir teatrdır. Onun başlanmasından əvvəl Səməd Vurğun adına klubda xalq teatrının fəaliyyəti də mənim gözümün qarşısında olub. Sonra onun necə dövlət teatrına çevrilməsi, burada ilk tamaşaların qoyulması, insanların necə bu tamaşalarda iştirak eləməsi, hamısı müəyyən mənada mənim gözümün qabağındadır. Ən fərəhləndirici, qürur verici cəhət ondan ibarətdir ki, bütün sahələrdə olduğu kimi, teatr sahəsində də Sumqayıtımızın yetişdirmələrinin sorağı ölkəmizin baş şəhərindən gəlir. Ölkəmizin paytaxtından eşidilir. Dünyanın başqa-başqa yerlərindən eşidilir. Azərbaycanın çəkilən ən gözəl filmlərində Sumqayıt aktyorlarının iştirakı olduqca qürur verici faktlar sırasındadır. Bu yaxınlarda teatrımızın yubiley şənliyində iştirak eləmək bütün şəhər ziyalıları kimi mənim də qəlbimi qürur hissi ilə doldurdu. Keçmişə səyahət elədik. Qoyulan tamaşaları xatırladıq. Teatrın keçmişi ilə bugününün arasında olan məsafəni gördük. Teatrımızın gələcək inkişafları bizi düşündürdü. İnkişaf yolu bizi düşündürdü. Bir vaxt Sumqayıt Dövlət Dram teatrının öz binası yox idi. İndi Allaha şükür, gözəlləşən şəhərimizdə gözəl bir teatr binası var. Gözəl bir teatr kollektivi, bünövrəsini böyük-böyük insanların qoyduğu, böyük-böyük sənətkarların qoyduğu yolu ləyaqətlə davam elətdirirlər. Bütün Sumqayıt Dövlət Dram teatrının aktyorlarını, onun rejissorlarını, yaradıcı heyətini təbrik edirəm, uğurlar diləyirəm, arzu edirəm ki, yeni dövrün, yeni şəraitin tələblərinə uyğun şəkildə teatrımız öz işini qursun, yenə də öz tamaşaçılarının sevimlisinə çevrilsin. Uğurlar olsun, əziz dostlar.